Yani varlılık birinin taleyinde təqdir ilahi deyir ki, o kadar varlı, o kadar imkanlı, o kadar iş başında olup sonra ağabeti gün kimi məlum olanlar var. Ama o kadar olup ki, hiç, məsələn, geyinmeyi paltar olmayıb, məsələn, yamağla geyinib, ama sonda ağabətdə hansı yerə çatıb. Yəni, nə yoxsulluq, nə də varlılıq sənin mənim taliyimdə hətmi olaraq yazılmayıb. Sənə bir sevinc üz verdikdə çox sevinmə və sənə bir kədər, qəm, qüssə, müsibət baş verdikdə çox qəmlənmə, qüssələnmə. Çünki o sevincin ardıca qəm qüssə, o qəmin qüssə, nardıca kədər də olur və həqiqətdə də baş verir.